Qubada 6 kəndi birləşdirən avtomobil yolunun əsaslı təmirə ehtiyacı var. 23 kilometrlik Talabı Qışlaq, Talabı Töhmər avtomobil yolunun Cagacuq, Küçeyi və Xaroşa kəndlərindən keçən hissəsindən 5000 nəfərdən çox əhali istifadə edir. Yolun bir hissəsi illər əvvəl asfaltlansa da, hazırda yararsız hala düşüb. Sakinlər bildirir ki, yayda toz duman, qışda palçıqlı görməçələr gediş-gəlişə mane olur. Min bir əziyyətlə əkib becərdikləri məhsulu kənddən bazarlara kimi sağ-salamat apara bilmirlər. Sakinlər deyir ki, meyvəni bağda bütöv şəkildə yeşiyə qoyurlar. Bazara cem kimi çatır. Yolda hərəkət edən nəqliyyat vasitələri tez-tez sıradan çıxdığından sürücülər əlavə xərcə düşürlər. Sakinlərin şikayəti ilə əlaqədar Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxladıq. Qurumun mətbuat katibi bildirdi ki, Talabı Qışlaq, Talabı Töhmər avtomobil yolunun inşası dövlət proqramına salınıb və maliyyə ayrılması gözlənilir. Məlumat üçün bildirim ki, kəndlər arası avtomobil yollarının yenidən qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində öz həllini tapır və bu proqram çərçivəsində son illər Quba rayonu ərazisində geniş miqyaslı yol infrastrukturu layihələri icra olunub. O cümlədən də Talabı Qışlaq, Talabı Töhmər avtomobil yolunun yenidən qurulması dövlət proqramına salınır. Qeyd edim ki, yolun uzunluğu 23 km-dir, 6 yaşayış məntəqəsini əhatə edir və bu proqram çərçivəsində maliyyə vəsaitinin ayrılması gözlənilir. Ayrılan kimi Azərbaycan Avtomobil Yolu Dövlət Agentliyi tərəfindən həmin yolun əsas şəkildə yenidən qurulması icra olunacaq. İndi sakinlər ümidlə yolun təmir olunacağı, tədarük etdikləri kənd təsərrüfatı məhsullarını və meyvə tərəvəzi rahat, sağlam şəkildə bazarlara çatdıra biləcəkləri günü gözləyirlər. Cəfər Talıb, Orxan Aslan, APA TV.